Salam qızlar, sabahınız xeyir. Hər gün tələntələsi yeməyi pişirib qaçıram. Dedim, indi kartuşka doğrayıram. Niyə də qızlarla söhbət eləyirlər? Doğramayım. Onsuz da bunu dayanıb doğrayıram da qaçmıram ki. Bunu tökəcəm. Qızarmağa, bu qızarana qədər mən qabları yuyacam. İnşallah. Bəzən olur ki, mən axşam yemək pişirirəm. Canlı açıram, o da 100-də bir dəfə olur da. Qızlar sıraz yazır ki, bu nə vaxtın yemək pişirməyidir. Yəni, bu haçan pişəcək, haçan yiyəsiz. Qızlar, mənim vaxtım olan kimi, çox şükür, komitədəyim. Mənim vaxtım olan kimi birinci yemək pişirdim. Yəni, mənim evimdə ən vacib olan yeməkdir. Mən nə uşaqlara, nə seyxana deyə bilmərəm ki, bu gün yemək yoxdur, gedin hazır nəsə yiyin. Olmayıb da elə bir şey. Hə, Nərgizə veririk, pulu heç. O evdə yeməkdənsə çöldə yeməyə qoşdur. Amma o da düzdür, hər gün xərcliyik pulu, az, çox indi gücümüz çatandan veririk. Amma həftədə bir dəfə zat çöldə bayırda ala bilər. O da Zborun qabağında böyük belə restoran var. Oradan gedib alıb yeyirlər. Məsələ ürəklər istəyir. Böyük belə bravo var. Deyirəm, buna baxın, gəlirəm. İçində bir ikisi qalıb, bunları da yandırmayın. O bitkiləri qəşəng pişirmişəm. Belə işlər. Ataş da xoş verir, çöldən bayırdan dönər zat alsın. Onun sinif yoldaşlarının azadla harasa çıxıbsa, nəsə alır, yeyirsə, elə. Amma evdə yoxdur, get bugün çöldə bayırda nəsə yer. Peraşqal ye, heç vaxt. O gün solmazın öldüyü gün olar. Allah hamımıza, bütün mamalara can sağlığı versin. Darda olanlar sağ-salamet alsın bəbəşqaların qucağına. Onlar da biz için bax belə təlaşlı balaları üçün yeməklər pişirsin. Amin inşallah. Yəni ki, elə bir şey eləməmişəm, eləmərəm də. Allah mənə güc verdikcə, sağlamlıq verdikcə, bacarım ki, özüm eləyim. Allah hamımıza halalımızı qismət eləsin. Fərq yoxdur, qazanımızda süt qaynayır, ət qaynayır. Nə olur olsun, axır ki, qazanımız qaynasın hər gün. Amin inşallah. Dünən Yosrağa günkü videoda, əslində onu dünən axşam çəkmişəm də. Bir videom hazır olduğuna görə, indi elə ki, dünən onu izləmiş olursunuz. Nəysə, belə danışanda özümü də çaşdırıram, sizi də çaşdırıram. Hə, qızlar, orada kraxmal deyirəm, dayanıram, keçirəm başqa bir şeyə, sözə ki, qəlb qırmayın. O xanım yazıb ki, yəni mənlə Seyxanın oynamağına söz atıb, Ayriminin dünyaya gəlməyinə söz atıb, çox yorum yazıb da, hədsiz dərəcədə çox yorum yazıb. Ancaq hamısında iynələyici sözlər. Yəni ki, o xanıma mən açıqlama vermirəm, ha, mən açıqlama versəm onu heç blok eləməzdim, onu həmin dəqiqə blok eləmişəm, gedib. Elə bir ki, Allah o insanları gözlür. Axırıncı sözündə mənim qabağıma çıxardır ki, yəni mən onları kanalımdan uzaqlaşdırım. Hə, kotletləri çıxartdım, gəldim. Bu arada o toyuq kotletdir, toyuğun sinətindəndir. Bir də bu dəti çəkmişəm içindən, biraz quyruq çəkmişəm. Yenə kraxmala söhbət gəldi, keçdim başqa söhbət. Deyir ki, bir videonun altına yazıb ki, mən haçan ki, deyirəm sizə, badımcanı qızardanda kraxmal vurun. Orada da deyirəm ki, internetdən öyrənmişəm. Yəni, bunu mən öyrənməm, yəni, icad eləməmişəm. Əlbəttə ki, indi bir-birimizdən öyrəndik. Nəyisə görürsə, məsələn, dünən Yosrağa günkü videoda sizə səhifəni paylaşdım. Məndən 10 yaş balacadır o qızımız. Allah canı sağ eləsin. Saçın yağlanmağı üçün mən ondan öyrəndim, eləyirəm. Burada nə var ki? Yəni, öyrənmək biz elə bilirik ki, öyrənmək ayıb bir şey deyil. Öyrənməmək ayıbdır. Bilmirəm demək ayıbdır. Amma öyrənmək heç vaxt nə ayıbdır, nə gecdir. Yazıb ki, güya ki, bunu sən icad eləmişsən, bu kraxmalının badımcanı. Niyə demirsən ki, internetdən öyrənmişəm? Halbuki orada mən demişəm, yəni demişəm bu sözü ki, internetdən öyrənmişəm. Bilmirəm. Nə düşünür, yazır. Mən normalda, heç nə orucluq ayı olmasın, nə heç bir şeydə, normalda mən
ümumiyyətlə 1000 dəfə kimsə mənim qəlbimi qırsa da, 1000 dəfə fikirləşirəm, daha uca mənə partlama həddinə çatdırarlar. Mən partlayaram o insana qarşı. Yəni, kobud nəsə deyərəm. Nə bilim, daha onda gözümü yumuram, ağzımı açıram. O heç. Amma ömür boyu fikirləşib danışmışam ki, bəlkə qarşımdakının qəlbinə dəyərəm, bəlkə xətrinə dəyərəm. Elə eləyim ki, inciməsin. Yenə deyirəm, o da partlama həddinə çatmağımdan söhbət getmir. Onda gözümü qan örtür, heç kimi gözüm görmür. Yəni, evladlarımdan ötürü canımı verirəm, onları belə gözüm görmür. Yəni, mən qəlb qırmaqdan çox qorxuram. Hələ bu orucluq ayında kiminsə qəlbini qırmaq. Onu deməyə çalışıram ki, çalışın, qəlb qırmayın. Nəinki orucluq ayında, heç bir ayda, heç bir gündə kiminsə qəlb xoşunuza gəlmir o insan, aralaşın gedin, öz yolunuza gedin. Məcbur deyilsiniz kiminsə qəlbin qırmağa. Vallahi, billahi hamımız elədiyimiz hər bir şeyin əməlinə görə cavab verəcək. Mənim yanımda olub, məsəl üçün, tanış bir xanım deyib ki, o dünyaya kim gedib gəlib ki? O özü, bilirsiniz necə sözdür. Yəni, demək istəyir ki, gözüm heç nəyi görmür, heç o dünyamı da görmür. Amma mən attığım hər bir addımda, mən o dünyamı fikirləşirəm ki, Allahın qabağına üzü qara getməyim mən. İnşallah da ki, getmərəm. Demirəm, mən dörd-dörtlüyüm, nə bilim, mələyəm, nə? Yox, əlbəttə ki, yox. Hamımızın səhvi də var, düzü də var. Amma bilə istəyə heç kimin nə qəlbinə dəymərəm. Dəymişəmsə də belə, o çilədən çıxdığım vaxtda tuş gəlibsə də üzr istəməyə bilmişəm. Vallahi, mən heç vaxt üzr istəməkdən belə, yəni pis olmamışam da ki, o kimdir ki, mən ondan üzr istəyəm. Heç vaxt. Nəysə, bunu yuyum qoyum qızarmağa, göyərçənlər gəldi, gedim onlara yemək verim. Hər gün belə eləyir. Göyərçənlərə yem verəndə deyir ki, mən qoy ora. Oturur onlara baxır, mən də burada yatağımı yığıram. Ataşın otağını yığışdırdım, qaça-qaça eləyirəm, nəfəsim kəsilib. Orada da kartoşka qızarır, qabları yudum, xeylaq iş görmüşəm. Bu da yeməyimizin son halı, yeməyimiz də hazırdır. Şəkər parələrimə nuş olsun. Bir-iki dənə qablarım çıxmışdı, yudum, iş bitdi. Bir dənə stəkan qaldı, o da zalda idi, stolun üstünə onu gətirdim. Nəhayət, çıxdım evdən. Burada ocaq yandırıblar. Bilmirəm, o niyə yandırıblar ki orada? Söyle bacınızın keçmiş binası. Burada kiraya qalmışıq. Ümumiyyətlə, həyatımızda 3 il kiraya qalmışıq. O da bu binada olub. Vəssalam, yəni başqa yerlərdə qalmışıq. 2 dənə evdə qalmışıq. Biri bax buradan görürəm. Bu 3 otaqlıydı, çox böyüydü. Biz evi alan vaxt bu evi də satırdılar. Dedim Seyidxana ki, alaq. Deməsi istəmədi. Baxın bu evdə, o çənin üstündə kroslu var. Bax o evdə, orada qalmışıq. Belə işlər. Bu ev çox qəşəng ev idi. Belə uyutun ev idi. Amma yiyəsə bilmirəm, onu remont eləyən hansı ağılla, hansı fikirlə, yoxsa hansı zövqlə. Zövqüm oydu. Deyir, zövqlər tartışılmaz. O məsələdir. Hər yer qıpqırmızı, bardov rəng. Təsəvvür edin, pəncərənin içi də bardov rəngdə, boyutda. Ürəyim daralırdı o rəngləri görəndə. Az qalırdım, soyam tökəm yerə. Öz zövqümlə o evi ağabbaq remont eləyəm. Nəsə belə, bu yolla məni görmürsünüz gedən. Çünki burayla heç vaxt getmirəm. İndi pilisos üçün başlığı almışam. O da böyük oldu. Dünən axşam gələndə baxdım, bağlıydı. İndi gedim hələ görüm, inşallah ki açıq olar. Onu aparım, görüm, qaytarım, dəyişim. Əslində qaytarmaq yox, dəyişmək istəyirəm. İnşallah ki mənə böyük balacasını vermir. Dedi 2 cürdür. Biri böyükdür, biri balaca. Nəsə olsa gətirərsən, dəyişərik. Əgər ki balacanı veribsə, getdi. Bu qədər böyüyü veribsə, dəyişmək olur.
Yer, göy, hər yer səmənin. Pilisosun başlığını deyir ki, elə balacasını sənə vermişdim. Mən də qaytardım. Gedirəm indi. Kebap ise. 8 Mart oldu. Bütün zibil qabların yanı güldü. Hər yer gül. Novruz da olacaq, hər yer olacaq səməni. Hər yerdə 70% indirim göstərir. Buralar nə qəşəng bomboşdur. O səhər bu da axşam. Çörəyimizi də aldıq, gedirik evə. Gedə də fikirləşirəm ki, nə pişirəcəm. Ancaq mənim fikrim odur, nə pişirəcəm. Gedək, Allah verəndən pişirək. Biri izləyəcəm yazıb ki, ən yaxşısı olmaz bacı. Xaladilnikə aç, bax. Yəni onda fikir gəlir də insana. Mən də elə deyirəm də, mən gedə düşünürəm. Bir gün qabaqdan düşünürəm. Belə. Görək, Allah yetirəndən pişirək. Deyirəm ki, nə pişirim? İndicə çatmışam, elə qurtqamı soymamışam. Baxıram ki, yemək var. Ona görə də gətirim mərci sup eləyim bəlkə bunun yanına. Yüngül var, ya evdə xiyar var, göyərti var, qatıq. Bəlkə doğramac eləyərəm, baxarım. Ən yaxşısı elə bəlkə doğramacdır. Belə üşüdüm ki, Seyxanın üstdən koftasını geymişəm. Çay dəmləyəcəm. Çay zad tökdüm dəmin üstünə. Evimizə də qarışqalar gəlir. Hardan gəlir bilmirəm. Qoymuşam qaynamağa. Ataşa deyirəm ki, mən oturmuşdum öz otağımda. Deyirəm, Ataş, bax gör, çay qaynayırsa söndür. Deyir ki, hə qaynayır. Bilirəm, qaynamır. Təzə qoymuşam da. Deyir, qaynayın. Gəlirəm ki, çay zad qaynamayıb, Ataş söndürüb. Nəysə. Saat 11-dir. Nərgiz indi gəlib çıxır. Təsəvvür edin. Bugün öz zalına getmişdi. Ona görə də öz zalına gedəndə belə gəlir. Əlində güllə gəlir. Deyir ki, ana sənə gül gətirmişəm. Çox gözəldir, çox qəşəngdir ha. Təsəvvür edin, bu 8 Martdan qalıb. İndi bu, əgər ki, nətər qoyaq ki bu? Hə, belə yaxşıdır. Baxın, nə qəşəng. Bu, təzə vaxtı görün də, necə gözəl olub. Nəyəsə. Qoyaq vuraq. O birisi qırağa qoyum, orada dar oldu. Bir-iki gündə bizdə qalsın. Orada bir hansı uşağın papası gətirib qızlar üçün sağ olsunlar. Allah min əvəzini versin. Mən də çay dəmliyim, oturaq bir stəkan çay çay Nərgiz də görünmə yer. Onun üçün yemək istədim. Səbəsi gündən hamıya salamlar. Siz inanırsınız, mən indi badam ağacını görürüm ki, badam ağacı artıq gül açıb. Bu nə xəbərsizlik. Niyə mənim heç şeydən xəbərim yoxdur? Səhər qaçıram, axşam qaçıram. Səhər qaçıram, axşam. Belə bir həyat ola bilməz. İndi baxıram ki, burada gəlin pəncərəni açam ki, havası dəyişilsin. Baxıram, bunu da o qədər yaxınlaşdırmışam ki. Baxıram ki, badam ağacı gül açıb. Nəysə, belə işlər. Dedim sizə, Fərqanə mənə gül göndərib, baxın budur, amma inanın heç qab almağa belə vaxt tapmamışam. Görüm, qab alıb, bunların qabını dəyişmək lazımdır. Bunlar, bilmirəm, desin, üçü də eyni rəngdir. Həm Vüsaliyə vermək lazımdır, həm də özümdə. Birini özümə saxlayaram, çünki məndə yer yoxdur. İkisini Vüsaliyə verərəm, baxaram, əgər istəsə.
Ya bacıma deyirəm, istəsə birini də ona verərəm. Baxarıq, inşallah bölüşdürərik onu aramızda. Mən də bir-iki dənə səhər çıxan qablarsadı yudum. Göyərçinlərimin yemin verdim. O qədər qorxaqdılar ki, çox qorxaqdılar. Bir adam keçir sırası uçurlar. O yemi düz əməlli yazıqlar yeyə də bilmirlər. Nəysə, gedim indi öz otağımın pastelini dəyişəcəm. Sabaha saxlamayın. Gedim pastelimi dəyişim. Ondan sonra bunları silib təmizləyib qaldırmaq lazım. Bunlardan 2 dənə Seyidxanla Nərsin ayaqqabısı. Başqasını geyiniblər. Bunlar burada qalıb. Belə. Ürəyinə necə tırıb döyünür. Nədir? Yoxdur, göyərçinlər, gedib. Bax, gediblər. Qızlar, nə göstərəcəm sizə? Saçımı mən... Gəl, yaxşı, gəl. Saçımı mən... Bugün 3-cü gündə mən işə gedirəm. Hələ mən bunu fenlə qurutmuşam. Onu da yoxlamaq istirdim. Saçım düzdür, yağlanıb. Yəni ki, elə çölə, bayra çıxa bilməyəcəyim qədər yağlanmayıb. Yəni bugün işə gedə bilərəm. Axşam necə gələcəm onu bir Allah bilir. İnşallah ki, lap çox belə yağlı görsənməz. Amma indi hal-hazırda yəni çölə çıxa bilərəm. Bugün həftənin 5-ci gündür, cümə gündür. Cümləniz mübarək olsun. Necə belə gözəl cümələrə. Bu bayramdan deyəsən, oruçluq bayramından qabaq axırıncı cümədir. Mən elə gəlir ki, deyəsən səhv eləmirəmsə. İnşallah hamımıza xeyirli cümələr. Mən hansı ki dedim, dünənki sırağa günkü videoda bir xanım dedim, yorum yazıb mənə, hədsiz dərəcədə çox yazıb. Orada bir yorumunda da yazıb ki, mən deyirəm ki, cümədir, cüməniz mübarək olsun. Bir ki orada görün nə qədər yəni ki, türklər demişlər, geri kafalıdır ki, üzr istəyirəm bu sözümə görə, amma elədir. Deyir ki, cümə dünən idi. Bunu düşünmür ki, mən bugün çəkirəmsə sabah izlənilir. Elə olur ki, məsəl üçün ki, indi axır vaxtlar elə olub da, bir həftəyə bir videonu ancaq tamamlayıram. Amma ən çox vaxt, kömür qolum qırıldı. Bu da ağırdır. Amma ən çox vaxt belə olub ki, bir dəqiqə, qoyun bura otuzdurum. Hoppa, otur. Ən çox vaxt belə olub ki, mən bugün videonu, kömür bir zəhmət da, quyruğu zad yaxışdır. Videonu çəkmişəm, sabahsı günü izləmişsiniz. Ona görə də əlbəttə ki, siz bunu 6-cı günü izləyəsiniz. Bugün, bilmirəm, mümkün olarmı, izləmək olmazmı, bilmirəm. Xoş olar ki, mənə səhərdən başlayım çəkim, axşama da bitirim, paylaşım. Elə bir ki, canlı izləmiş kimi olursunuz, amma elə alınmır. Təbrik eləyə bilərsiniz. Düymələri tikmişəm. 4 dənəsi, 4-ün, yox, 3-ün bərkizmişəm. Qalıb 3-ü. Onda hələ belə boşalmayıb da, ona görə tikmədim. Rubaşkanın duruşu çox gözəldir. İnanın, o qədər xoşuma gəlir ki, keşkə bunun linkini saxlayardım. Amma sizin xətrinizə, öz xətrimə bir dəfə də Temudan vaxt eləyən kimi bir dəfə də girib axtaracam, baxacam. Görüm, əgər olsa bunun kərpic rəngini istəyirəm. Takmışam bu kərpic rəngi. Bu rəngi əslində mən sevmirdim. Heç ümumiyyətlə bu rəngdə mən yadıma gəlmir ki, paltarım olub, olmayıb. Deyəsən, məncə olmayıb. Kömür bir dəqiqə. Hə. Bu rəng gələndə bilirsiniz də, mən nətər belə pis olmuşdum ki, bu rəng qətiyyən istəmirdim. Amma görürüm ki, get-gedə xoşuma gəlir. Yəni, elə də pis rəngdir. Amma indi axır vaxtlar ən çox belə ilişdiyim rənglər krem rəngidir. Bir də kariçin rəngidir. Məndən 2 yaş böyük bacım məni danlayır. Deyir ki, o nə donda almışsan? Donu. Hə. O rəngi xoşuna gəlmir də. O klassikdir. Qara. Təpədən dırnağa qara. Deyirəm ki, sən özünə baxan idi. Mamam hətta onun geyimlə zadına danışırdı ki, belə geyinmə, elə geyinmə. Mən yəni özümə söz gətirən qədər geyinmirəm. Seyidxan xasiyyətini bilirsiniz də. Seyidxan hər şeyə xoşuna gəlmir, hər şey qoymur geyinməyə. Amma şəxsən o dona heç nə demir, deyir superdir, başqa rənglərində. Bacışqa mama mənə danlayır, deyir ki, o gün qəbr üstünə gedən, deyir xoşuma gəlmədi, o donun belinir. Sonra üstündən bir yarım saat keçib, nəsə yenə donundan danışır. Deyir, hələ ilişib orada qalıb. Sən indi videoya baxanda deyəcək, hələ bu ilişib orada qalıb. Mən sevirəm belə
rəngli şeylər deyəndə tam belə qarışıq rənglər sevmirəm. Məsəl üçün ayaqqabıdır, ondan sonra belə çox qarışıq geyinmirəm də mənim öz düşüncəmlə. Bilmirəm. Məsəl üçün alabula geyinənlər var, hətta yaşca məndən böyük olanlar var. Mən deyirəm ki, keşkə bu mənim yanımda geyinib çıxsaydı, mən deyərəm ki, bundan geyinmə. Başqa bir şeylə bəlkə uyğun olur, amma bundan yox. Yəni o qədər uyumsuz geyinmirəm. Mənim imkanım olsa, yəni özüm üçün sıfırdan alış-veriş eləsəm, siz görərsiniz ki, mən necə gözəl, zövqlü bir qadınam, amma təəssüf ki, hələ o yoxdur. Hələ bəzi şeylər var ki, onları yoluna qoymalıyam. İnşallah qoyaram. Məsəl üçün, Nərgizin illiyini düşünürəm. Nərgiz yaxşı videolarıma baxmır. Düşünürəm, amma hələ geyib ora çatmamışam ki, onun üçün o büdcəmi ayırım. İnşallah onları eləyəndən sonra, inşallah sağlıq olsun, sonra biraz rahatlaşaram da. Başa düşdünüz nə demək istəyirəm. Yəni, indi hələ o özümə düzdür alıram. Ucuz bir şeylər alıram da, bahalı bir şey alıram, nə bilim, lap belə xoşuma gəldi, gedim pulu sayım, verim, onu alım. O hələ ki, yoxdur məndə. Bir müddətdə olmayacaq. Amma yüngülvarda belə az-az özümüzü sevindirəcək bir şeylər eləyək. Bugün də belə taxmışam sırqaları. Mənim qulağım biraz zaydı. Hələ bu təzə qulağımda değişdirdiyim. Onu Ataşın toyundan qabaq elətdirmişdim. Sizə deyim, 9 il bundan qabaq bir izləyici soruşub ki, qulağımda 3 değişi var. Bunda 3 dənədir, bunda 2 dənədir. Bunları elə əvvəldən elətdirmişdim. Hərəsində ki, bu üçüncünü Ataşın toyunda elətdirdim. Şöyle dediyim kimi 9 ildir, amma hələ də mən ümumiyyətlə prostoy sırqazat prostoy sırqazat taxa bilmirdim. Həmişə yara olub mənim qulağım, həmişə. İndi axır vaxtlar görürəm, yara olmurdu. Ona görə ürəkləndim, bu qədər sırqaldım. Amma görürüm ki, bu üçüncü dünənlərim heç xoşuma gəlmədi, ağrıyırdı. Yarı yolda işdən evə gələndə sırqanım çıxartmaq məcburiyyətinə qaldım. İndi taxmışam, amma belə kip taxmamışam da, biraz boş eləmişəm. Nəysə qızlar, danışa-danışa işə gedişməyib, getdik. Gedəyim. Bunu da düşürdüm burada. Qalar burada. Nətər olar görəsən. Bunsuz iş olmaz. Düş. Əl üçün kremlə pesoqu demişdim. Bir çox xanımlarımız yazır ki, söyle elədi, çox qəşəngdir. Əgər ki, nəyinsə faydasını görürsünüzsə, nəsə xoşunuza gəlirsə və yaxud da indi mən, siz istəyirsiniz, mən Temudan link paylaşıram sizin. Əgər xoşunuza gəlirsə, aldığınız məhsul. Deyin ki, o birisi qızlar da bilsin ki, yəni yorumlarda yazın. O birisi qızlar da görsün ki, yəni yaxşıdır, onlar da, o xanımlarımız da faydalansınlar. İndi saç yağlanmağına görə o səhifəni paylaşmışam. Orada dünən mən gördüm ki, saç tökülməsinə də deyir, çox gözəl, ucuz başa gələn bir şeydir də. Onu da eləyə bilərsiniz. Mənim saçım dəhşətli dərəcədə tökülən saçdır. Amma maşallah, bu il göz dəyməsin. Hələ ki başlamayıb. Həmişə yazda, payızda başlayıb. Payızda tökülürdü. Amma indi yaz təzə açılır da hələ. Hələ başlamayıb. Əgər başlasa mən də başlayacağım onu eləməyə. Yəni tökülsə. Hələ ki tökülmə söhbəti yoxdur. Nə deyəcəkdim başqa? Yağlanmaya görə də qız orada deyir. Deyir həftədə 3 dəfə, 1 aya qədər eləyin də. Həftədə 3 dəfə bax. Montaj eləyəndə görürəm ki, səftəşik danışıram. Həftədə 2 dəfə 3 gündən bir. Yəni 1 ay boyunca eləyin. Nədir burada ağ görsənir? Hə. Yəni 1 ay boyunca eləyin. Bu gözüm qaldı burada. İndi mən hələ bu vaxta qədərinə saçımı yuyum, 3 gün ərzində evdən bayıra çıxım. Elə bir şey olmuyor da həyatı boyu. Yəni 2 gün maksimum saxlasam, 3-cü gün mümkündür, onu yumuşam. Amma bugün o gündə çıxdım, yəni işə getdim də. İndi bəlkə vaxt keçdikcə, zaman keçdikcə
uzanacaq o vaxt, yəni yağlanma. İnşallah ki, yağlanmaz. O qədər həmişə elə xoşuma gəlir ki, gedirlər saçların həftənin bazar günü yuduzdururlar, ukladka elətdirirlər. Bir həftə onların saçı ukladkada qalır. Baxırdım ki, deyirdim ki, maşallah, nə yaxşı elə qala bilir də. Yəni, həyatı boyu məndə elə bir şey olmayıb. Biz bacılarda hamımızda belədir. Saçımız tez yağlanır. Astanovkada məndən başqa adam yoxdur. İnşallah ki, təzə keçməyib. Amma həmişəki vaxtında tam çatmışam da. Bu avtobuslarında dilin tutmağı olmur. Bir-iki dəqiqə gözləyim, gəlməsə metroya gedərəm. Astanovkada adam olmayanda bilirəm ki, 100% gedib. Maşınların səsinə baxır. Adam belə bir yerdə yaşaya bilmərəm. Adam başı gedər. Vallahi. Bizim haçan belə həmişə evlərimiz sakit məhəllələrdə olub da. Belə yol qırağında olmayıb. Belə səs-küy mənim başımı çox götürmür. Oradan gələcək. Ona görə ora gözümü diriyib ora baxıram. İnşallah ki, gələr. Gəlir, çox şükür. Deyirsiniz ki, söyləyim, nə olur olsun, çək. Qızlar, belə də, nə bilim, haça montaj edirəm, baxıram ki, ancaq elə yolda gedirəm. Nə çəkim, qurban olum sizə. Günüm belə gedir. Saçım yox, salamatçılıqdır. Evə qədər mənə yola verdi. Gelib qəşəng təzdən soğan sarımsaq eləyəcəm. Yemək yiyəcəm. Bir də iynə görə narahat olan qızlar var. Qətiyyən iyi gəlmir. Heç saat yox. O deyirəm, paltarımı bəyənməyən bacım. Onda hər şey belə bir mız qoymaq var da. Bu videoya baxandan sonra mənə öldürəcək. Ona demədim birinci soğan sarımsaq eləmişəm. Saçımı ilk dəfə eləyib qəbr üstünə getmişdim. Dedim ki, birinci saçımdan iynədir. Dedim, nəsə iyi gəlir? Dedi, yox. Dedim ki, hə, belə. Deyir, onda mənə də deyərsin. Desəydim, bəlkə də deyəcək ki, hə, iyi gəlir. Amma qətiyyən iyi zat heç gəlmir, ha, heç. Bir də deyənlər var ki, nə tər eləyirsən? Qızlar da hər dəfə deyib o birisi izləyicilərdən bezdirməyim, yormayım. Deyəsən, 362 vlogdur. Hansıdır? Bax, oradadır. Girib baxarsınız, zəhmət olmasa. Orada ətraflı göstərmişəm, demişəm. Sağ olun, qalın. Evimə çatdım. Gedim. İşimi təhvil verdim. İndi evdəki işimi təhvil alım. Gedim, başlayayım. Şəkər parələrimi görüm. Nə pişirəm? Yumurta almışam, çörək almışam. Gedirəm evə. Hələlik sabah görüşərik inşallah. Qismət olarsa hamınızı mat edirəm. Yaxşı varsınız.